Salam, hörmətli tamaşaçılar. Patriot TV kanalının növbəti buraxılışı efirdədir. Sizlərlə mən Ceyhun Əliyevdir. Bir neçə həftə bundan öncə mən İmamzadiyə gedən yolun üstündə hasarlanmış ərazidən sizlərə veriliş təqdim etmişdim. Həmin verilişdə o ərazinin hasarlanmasının səbəbi kimi 3-4 il bundan öncə hasarda yaranmış problemlə əlaqəli bizlərə məlumat vermişdilər. Lakin ıı, Həmin ərazidən hasarın götürülüb və o divarın yenidən təmir olunması üçün biz 2 rayonun rəhbərliyinə müraciət etdik və nəticə itibari ilə alınan məlumat belə oldu ki, həmin ərazi Samux rayonunun ərazisidir. Mən bir jurnalist kimi araşdırma apardım və əmlak komitəsindən rəsmi məlumat aldım ki, həqiqətən də İmamzadə istiqamətinə Gəncədən gedəndə Atabeylər prospektinin sol istiqamətində olan həmin asarlanmış ərazi Samux rayonunun ərazisidir, inzibati ərazisidir. Əgər İmamzadədən Gəncə istiqamətinə gəliriksə də sağ tərəfdə qalır həmin hasar, məhz həmin hasar dövlət tərəfindən müəyyənləşdirilmiş, koordinatları vurulmuş ərazi Samux rayonunun inzibati ərazisi kimi qeyd olunubdur. Və mən rəsmi olaraq Həmin ıı, ərazi haqqında material hazırladım və qeyd etdim ki, həmin ərazidə olan hasar yararsız vəziyyətdədir və yaxın zamanlarda həmin hasar çökəcəkdir. İndi hazırladığım sujeti sizə təqdim edirəm. 2 həftə bundan öncə verdiyim verilişdə etdiyim xəbərdarlıqdan sonra görəcəyiniz kadrlardakı vəziyyət bu günə belədir. Həqiqətən də hasar çöykdü və insanlar üçün təhlükə yaratdı. İndi isə sujetə baxın və bundan sonra söhbətimizi davam etdirəcəyik Hörmətli tamaşaçılar, sujetə baxdınız və sujetdən də gördünüz ki, həqiqətən də həmin hasarlanmış ərazidə xəsar çökübdür və bu günə qədər baxmayaraq ki, artıq 2 gün keçibdi, bu günə qədər heç bir tədbir görülmür. Görünür ki, hələ də kimlər isə hesab edir ki, həmin ərazi mübahisəlidir, çünki Samux rayonundan yenə də iddialı çıxış etdilər ki, həmin ərazi Gəncəyə baxır. Mən sadəcə olaraq jurnalistəm və hesab edirəm ki, verdiyim məlumatı tam şəkildə məsuliyyətimlə cavabdehlik daşıram. Ancaq həmin əraziyə kimlərin aidiyyəti olması bir daha qeyd edirəm. Əmlak komitəsindən Samux rayonunun inzibati ərazisi kimi göstərilibdi. Hörmətli tamaşaçılar, indi mən sizdən xodab istəyirəm və gələn görüşlərə qədər deyirəm, özünüzü və yaxınlarınızı qoruyun. Sağ olun.